Salam əziz izləyicilər. Bu gün kombimiz Maktek'dir 29. Gəlmişdik plata problemi ilə, platasını təmir elədik, yəni təzəsi ilə əvəz elədik, qoyduq yerinə. Kombi işə salınandan sonra gördük ki, fan motorunda güclü səsi vardır. Fan motorunu sökərək biz yumağa başlayırıq. Fan motorunun nə vəziyyətdə olmağının şahidi olacaqsınız. Bırak yere aksın, bırak yere.